Malta məhkəməsi Palmali şirkətlər qrupunun rəhbəri Mübariz Mənsimovun şikayətini radd edib. Bu barədə Malta Today-də məlumat verilib. Bildirilib ki, Mübariz Mənsimov 2020-ci ildə Türkiyədə həbsolunandan bəri onun gəmçilik imperiyası kreditorların hədəfində olub. Socar Mübariz Mənsimovun 240 milyon dollar təzminat ödəməyə məcbur edilməsinə dair 2021-ci il London arbitraj qərarının icrasını tələb edib. Mənsimov isə bununla əlaqədar Maltada məhkəməyə müraciət edib. Məhkəmə Socarın Palmaleyə qarşı qaldırdığı iddia üzrə Malta Ar arbitraj mərkəzinin qərarını qüvvədə saxlayıb. Qeyd edək ki, 2023-cü ildə London arbitraj mərkəzi Mənsimovun şikayətini rədd edərək arbitraj qərarının Maltada qeydiyyatı alınmasına göstəriş verib. Mənsimov Londonda ədalətli dinləmədən imtina edildiyini iddia edərək Malta Apellyasiya Məhkəməsinə apellyasiya şikayəti verib. Malta arbitraj məhkəməsi Mənsimovun Malta vətəndaşı olmadığı üçün onun səlahiyyətlərinə tabe olmadığı barədə iddialarını təqzip edib bildirilib ki, Mübariz Mənsimovun Maltada əmlakının və ya pul vəsaitinin olub-olmamasının əhəmiyyəti yoxdur. Çünki onun Maltada qeydiyyatdan keçmiş Palmaly Holding şirkəti var və həmin şirkətin səhmdarı da elə özüdür.